xalq artisti rejissor Ramiz Əzizbəyli uzun sürən xəstəlikdən sonra ömrünün 72-ci baharında vəfat edib. Bu barədə sənətkarın yaxınları məlumat verib. Koronavirusa yoluxan rejissor bir müddət əvvəl Zığ qəsəbəsində yerləşən koronavirus xəstələrinin müalicə aldığı modul tipli hospitala yerləşdirilmişdi. Ramiz Əzizbəyli uzun müddətdir ki, yüksək qan təzyiqi və şəkərdən əziyyət çəkirdi. Xatırladaq ki, Ramiz Əzizbəyli 20 iyul 1948-ci ildə Bakıda anadan olub. Azərbaycan Dövlət Mədəniyyət və Sənət Universitetinin Estrada və Musiqili Teatr Rejissorluğu kafedrasının müdiri vəzifəsində çalışıb. 1991-ci ildə isə Bəxt Üzüyü tam metrajlı bədii filmini çəkib. Film kinoteatrlarda nümayiş olunan ən baxımlı kassa filmi və yeni tariximizdə çəkilən ilk ən gəlirli kino işi kimi yadda qalıb. Azərbaycan kino sənətinin inkişafındakı xidmətlərinə görə 2000-ci ildə əməkdar artist, 2008-ci ildə isə xalq artisti fəxri adlarına layiq görülüb. 2018-ci ildə Şöhrət Ordeni ilə təltif olunub.